Salam dostlar, sizin çekimimiz kanalımda salamlayıram. Buradaki videoda AutoT Player IPTV hakkında olacak. Bundan evvelki videolara bakmışsam, ben size orada AutoT Player hakkında məlumat vermiştim ve Adam TV'nin IPTV listi hakkında məlumat vermiştim ve orada göstermiştim ki, yani 1 dolara 400'e yakın kanal almak olur. IPTV kanalı ve o kanalları izlemek olur. Ve o izlemeni mən AutoT Player üzerinden size göstermiştim ki, yani kanal paketini Adam TV'den necə alırlar, Adam TV'den necə registrasiyadan geçirirler, ondan sonra həmin paketi AutoT Player'a necə əlavə edirlər ve indi göstereyim size ki, yani AutoT Player'a əlavə olunmuş o IPTV faylı, M3U faylı adlanır ve o faylı əlavə edilmiş sonra həmin kanallara necə baxmaq lazımdır. Mən belə deyək, yuxarıda sağda iki hərfi olacaq. Orada daxil olub baxa biləcəksiniz. Yəni bundan əvvəlki videolara ki, hansındakı Adam TV və AutoT Player haqqında bu paketin alması haqqında mən başa salmışam. Oradan girib baxa bilərsiniz. Əgər bilmirsinizsə, ilk olaraq məsləhət görürəm ki, ona baxasınız. Ondan sonra bu işi görəsiniz. İndi görəcəyim. Mən sizə bu dəfə belə deyək, telefonda həmin kanallara necə baxmaq olar, o göstərmək istəyirəm. Onun üçün mən belə deyək, AutoT Player istifadə edirəm. İlk olarak daxil olursunuz Play Market'a, OTT Player yazırsınız ve bu proqram gelir size. Yani Play Market, App Store prinsip fark yoktu, yani OTT Player onda da var, bunda da var. Yani yükləyirsiniz, mən önce yükləmişim, Admit verirsiniz ve sizde OTT Player açılır. Siz de belə deyək, nastroykalarına baxa bilərsiniz. Option Nastroyki da 2 dənə məlumat var. Avtomatik aktivasiya, kanal prezapusk, yani Axıncı hansı kanala baxmışsınızsa, AutoT Player arasında elə həmin kanal başlasın. Media Player pa Vibro sistemi onu istifadə eləmirəm düzünü. Yəni avtomatik Media Player'dan yox, elə telefon bu AutoT Player'ın öz playerindən istifadə edib kanallara baxıram. Yazıq, no, ingilis, rus, yəni qoymuşam mənə rahat rus dildi. So, yəni indi daxil oluruq AutoT Player'a. AutoT Player'a daxil olmaq üçün, yəni OTT-də qeydiyyat zamanı hansı mail yazmışsınızsa, login parolu yazmışsınızsa, onu da bura yazırsınız. İndi mən öz login parolumu yazayım. Login parolunuzu yazıb bayca knopkasını klikləyəndən sonra sizdə belə bir ekran çıxacaq. İndi məndə telefonun modeli yazılıb Redmi Note 5, amma sizdə bu olmayacaq ilk növbədə. Sizdə həmin aparata, indi ola bilər bunun TV Box'da baxırsınız, ola bilər televizorda baxırsınız, telefonda baxırsınız. Söz yer gəlmişkən mən gələcəkdə televizorda və TV Box'da da bu kanallara necə baxırlar, yeni ustanovka ilə o da göstərəcəm sizə. Prinsipi təxmini elə belə deyək, 80% ilə burada göstərdiyim məsələlər olacaq. Sadəcə televizorlarda və Xbox-da bir bazı interfeys başqadır, amma məna eynidir. Yəni bunu bilə başa düşən orada özü də edə biləcək. Yəni ilk növbədə siz sadəcə ustroysu verirsiniz və hər hansı bir ustroysu adını yazırsınız. Məsələn, indi məndə Redmi Note 5-dir. Verdiyiniz saxlanıcı verirsiniz və sizə düşdü belə bir model düşəcək. Bu bir ustroysu var, düşəcək həmin əlavə elədiyiniz model və üstünə klik edirsiniz. Və salam. Görürüz, uşaq Adam TV görsəndir. Çünki mən kompüterdə əlavə eləyəndə, Adam TV paketini OTT-yə əlavə eləyəndə orada uşaq variantlar vermişdi mənə. Yəni, əgər yadınızdadırsa, hansı, orada məndə bir neçə variant var idi. İndi görəcəksiniz şəkilini, əlavə eləyəcəm, baxacaqsınız. Yəni, oradakı mən seçmişəm həmin paket hansı avadanlıq deyə, avadanlıqları da göstərsin. Orada özü seçirsiniz. Mən indi bu telefonu da əlavə eləmişdim deyə. Qabağına qalışqa qoyursunuz və göstərir. İndi hansı qalışqanı yığışdırsanız, belə deyək, Adam TV həmin avadanlıqda göstərməyəcək. İndi mən bunu əlavə eləmişdim deyə, mən də bu Redmi Note 5-ə bu playlist düşdü. Siz özünüz də playlist, məsələn, əlavə eləyə bilərsiniz. Ola bilər ki, sizdə telefonun yaddaşına hansı bir playlist əlavə eləmişsiniz, yükləmişsiniz. Onu da baxmaq üçün is file ustroysu verirsiniz və telefon yaddaşından həmin playlisti seçirsiniz. Və əlavə edirsiniz, göstərir. Mən indi Adam TV-ni klik edirəm. Və hansı kanallar mən əlavə eləmişdimsə, AutoT Player-ə, onların hamısı indi burada siyahıya düşür. Gördüyünüz kimi, Fisi kanalı bölməsi necə kompüterdəyidirsə, eyni cür də buradadır. Zakrıtı, Novosti, Kino, Muzika, üçün bu belə deyək, papqalara ayrılıb, hər hansı bir papqada, hər bir papqanın içində müəyyən kanallar siyahısı var. Məsəl üçün gedirik, məsələn, kino papkasına, görürsünüz siyahını. Qısa siyahını yuxarıdakı bu işarələ bu sırana da eləmək olur, bu formada eləmək olur. Yanındakı lupa işarəsi ilə hər hansı bir kanalın adını verib axtarış vermək olur.
Axtarış vermək olur. İndi gəlin mən sizə Lüboy kanalı biraz göstərim. Yəni bunu sadəcə qeyd edim ki, yəni IPTV, LMTV üzərindən IPTV-yə baxmaq üçün bu sürət biraz internet sürəti biraz yüksək olmalıdır. Mən ən çox baxdığım kanal Poznavatelnidir, yəni Discovery kanallardır. Gəlin Lüboy məsəl üçün ikinci bunu klik eləyək. Xodun alım ki, yəni YouTube məni ban eləməsin. Amma gördüyünüz kimi uca hazır kanallar göstərir. Bu kanalı bağlı kanal da edə bilərsiniz. Məsələn, Çikuş İparol, Radisk Kontrolü kanallar var ki, indi belə böyülər kanallar var. Radisk Kontrolü mən sizə göstərəcəm. Orada parol qoyub, buradan açıb bağlamaq olacaq həmin kanallar ki, yəni parol yığınlanda açılır, parol yığınlanda açılmır. Kanalı bu formada yox, bütün ekranda baxmaq istəyirsə, sözü ki, yəni bu oxşarışına klik edirsiniz, kanalı böyük ekranda göstərəcək, belə. Və burada əvvəlki tarixlərə baxmaq da var. Yəni mən pauza verim. Məsələn, bugün ayın 20-sidir, dekabrdir. Məsələn, 18 dekabrda keçirsiniz və yaxud hər hansı bir prizrak, məsələn, buna baxmaq istəyirsiniz. Əvvəlki tarixə qayıdıb, onu sizə göstərəcək. Başqa nəyə göstərim sizə? Qalın burada nastroykalarını göstərim sizə. Nastroykalarda opşi yeri mənbə göstərdiyimdir. Video yeri ekranın razılaşını göstərir, yəni necə göstərsin. Bütün ekrana abrazis, bunu özünüz uyğun seçərsiniz. Mən də razılaşını qoymuşam, yəni elə kanallar var ki, biraz balacadırlar, göstərirlər. Onlar genişlənsinlər, bütün ekran boyu göstərsinlər. Napominanya düzünə istifadə eləmirəm, nə olduğunu da yəni bilmirəm. Radisk kontrol bəl deyim ki, burada biraz böyüklər üçün olan kanallar da var siyahıda. Və yaxud olaq başqa kanallı olsun. Çekuşi parol, parol, fiziki parol yerinə parollarınızı yazırsınız, hər hansı bir parol seçirsiniz. Qatol verəndən sonra həmin kanalları yuxarıda açar işarəsi var. Açar işarəsindən üstündə klik eləyəndə ucaq kanallar bağlı olur. Klik eləyib, belə deyək, parolu yığaraq aça bilirsiniz. Yazıq, bu göstərdiyim kimi rus və ingilis dilləridir. Temalar ekranın, proqramın temasıdır. Mən bütün xoşlayacağım, bütün qalq olmuşam. Bu problemi playlistimi belə göstərdiyim kimi, yəni həmin siyahıdır. Yəni əgər bu OTT player-dən gələn, qeydiyyatından gələn Adam TV-dir, ola bilər telefonunuzun özündə varsa, o da bura əlavə edə bilərsiniz. Və yaxud OTT player başqa playlistlərə əlavə edirsiniz, onlar da burada görsənəcək. Sözsüz ki, orada qalışqa qoyub icazə versiniz ki, həmin playlist məsələn sizin bu avadanlıqda göstərsin. Başqa nə qaldı? Prinsipi üçün yox. Bir də Adam TV, Adam TV də həmin kanal paketlərdir. Və salam, belə baxanda çox sadə və rahat bir sistemdir. Kanalı seçirsiniz. Drugoy, məsəl üçün Первый канал. Seçdiniz, klik elədiniz və başladınız baxmağa. Xolun verib almaqdır, yəni bu da belə qeyri adı bir şey yoxdur. Sö. Kimisə nəsə sualı varsa, yəni verə bilər. Sözsüz ki, kanalımıza abunə olmağı, videonu like eləməyi və qırağda kolokoşik işarəsində klik eləməyi unutmayın. Bunların hamısını eləsəz, yəni bizdə kanalda periodik olaraq yeni maraqlı mövzular olur. Bunların hamısından xəbər olacaqsınız. Videoları like etməyi və videolarımızı sosial şəbəkələrinizdə paylaşmağı unutmayın. Sağ olun.